Aprel ayından iyunun 30-nə dək 81 sel daşqın hadisəsi qeyd olunub. Bugün isə 3 sel hadisəsi müşahidə olunub. Xəbərdarlıq edilir ki, sel gələrkən video görüntülər çəkməyə, əmlakı qorumağa səy göstərməyin. Həyatınız təhlükə altına düşmədən dərhal ərazini tərk edin. Əsasən şimal və qərb rayonlarında, eyni zamanda bəzi mərkəzi aran rayonlarında intensiv leysan xarakterli yağışların yağması nə vaxta kimi davam edəcək? Ətraflı sujetdə öyrənəcəyik. İlin günün bu vaxtında yağan aramsız yağışlar sel daşqın sabaha qədər davam edəcək. Bu səbəbdən də əhaliyə sel təhlükəli ərazilərdən uzaq durmaq tövsiyə edilir. Ölkə ərazisində bu gün də qeyri-sabit hava şəraitinin davam edəcəyi gözlənilir. Yəni bu müddət ərzində əsasən Respublikanın şimal və qərb rayonlarında bu ərazidən axan çaylarda sel təhlükəsi qalmaqda davam edir. Ona görə dağlıq və dağətəyi rayonlarda yaşayan əhali bu müddət ərzində diqqətli olsunlar, mümkün qədər çayın sahilinə yaxın ərazidə olmasınlar. İyul ayının ilk günlərinin xoş keçəcəyini deyən hidrometeorologlar ki, sonraki günləri necə olacağı bəlli deyil. Yay aylarının belə yağıntılı keçməsinin səbəbi isə ölkə ərazisinə şimal-qərb istiqamətindən tez-tez soyuq hava kütlələrinin daxil olmasıdır. Leysan, sel, xoşagəlməz hallarla yadda qalsa da ehtiyat ambarlarına toplanan su nəticəsində İyul-avqust aylarında ötən illərdəki kimi quraqlıq müşahidə olunmayacaq. Eyni zamanda çaylardan keçən sel nəticəsində sululuq kəsici artmış. Əlbəttə ki, bu sular hamısı birbaşa Kür çayına tökülür və Kür çayı üzərində yerləşən su anbarlarına daxil olur. Şəmkirdi, Mingəçevirdi, Yenikənddi. Bu su anbarlara eyni zamanda transsərhəd çaylar vasitəsilə daxil olan çaylar suyun səviyyəsinin kəskin artması anbarlarda xeyli ehtiyatının yığılmasına səbəb olmuş. Yağışların atmosfer havasının keyfiyyətinə müsbət təsir göstərdiyi bildirilir. Bunun sayəsində havanın keyfiyyətinin əlverişli və oksigenlə zəngin olduğu qeyd edilir. Gülçin Aslanlı, Samir Göylərli, Turanə Tağızadə, ATV Xəbər.